Elə Azərbaycanda atelçilik şəbəkəsi də xeyli genişlənib. Hazırda fəaliyyət göstərən atelər arasında 5, 4, 3 ulduzlu atelər üstünlük təşkil edir. Bu, əlbəttə, sevindirici haldır. Təəssüf doğuran məqamsa bu ulduzların göstərilən xidmətlərin səviyyəsinə cavab verməməsidir. Elə atelər var ki, 5 ulduzlu olsa da, heç 3 ulduzlu atelərin standartlarına belə demək mümkünsə cavab vermir və belə atelərin sayı tərtib olunub, bir gəzləyək. Reklam haqqında qanunda qeyd olunub ki, reklam istehlakçının seçimini stimullaşdırmalı, onları aldatmamalı və çaşqınlıq hissi yaratmamalıdır. Lakin bu ilin sentyabrında təkcə Bakı şəhərində ulduz kateqoriyasını düzgün qeyd etməyən 70 mehmanxananın açıq məkandakı reklamlarına düzəlişlər edilib. Otel sahibləri nəzərə almalıdırlar ki, otellərin üzərinə açıq məkanda reklam yerləşdirməzdən əvvəl mütləq şəkildə Dövlət Reklam Agentliyindən icazə alınmalıdır. Bu, qanunun tələbidir, mütləqdir və bu icazə alınarkən agentliyə təbii ki, həmin yerləşmə yerinin, həmin obyektin otel kimi fəaliyyət göstərdiyini və ulduz kateqoriyasını təsdiqləyən sertifikatları quruma təqdim etməlidirlər. Turizm haqqında qanuna əsasən Azərbaycan Respublikasında fəaliyyətə başlayan hər bir mehmanxana fəaliyyətə başladığı 6 ay ərzində mütləq ulduz sertifikatını əldə etməlidir. Araşdırmalar nəticəsində məlum olub ki, qeyd edilən tələblərə cavab verməyən 77 yerləşmə vasitəsi otel adından istifadə etməklə istehlakçı hüquqlarını pozub. Həmin yerləşmə vasitələrinin artıq 61-inin açıq məkandakı reklamlarının yayımı dayandırılıb. Təəssüf ki, biz praktikada otel olmayan, ancaq otel adından istifadə edən və yaxud real olaraq ulduz dərəcəsini əks etdirməyən lövhələrdən istifadə edən yerləşmə vasitələrinə rast gəlirik. Məhz bu da istehlakçıların hüquqlarının və qanun mənafelərinin pozulması, onların yanlış məlumatlandırılması və aldadılmasına gətirib çıxardır. Bu ulduzların verilməsi üçün müəyyən meyarlar müəyyən edilmişdir. Bu məcburi meyarlar üzrə də ballar müəyyən edilib. Həmin ballar uyğun da ulduz dərəcələri verilir. Mövcud vəziyyətlə bağlı sakinlərin fikirlərini də öyrəndik. Ümumiyyətlə, rayonlara gedəndə bilmək lazımdır ki, sadəcə onun təqdimatı gözəldir, amma orada daxil olanda və görürsən ki, sənə o xidmətin 50% ancaq təqdim olur. Bir il öncə olmuşdu, tam xatırlamıram, amma məsəl üçün spa daxildə yazılmışdı. Qiymət çünki çox bahaydı, amma getdiyimiz zaman spaya sadəcə hovuz daxil olduğunu dedilər. Bir dəfə olub belə bir şey, adətən yəni tanıdığım yerə gedirəm, amma bir dəfə Nabranda elə bir yerə getmişəm. Reklamda qonşu istirahət mərkəzinin şəkillərini qoymuşlar, mən onu aldanıb getmişəm. Hazırda bu istiqamətdə paytaxtda yoxlamalar davam edir və monitorinqlərin regionlarda da aparılması gündəmdədir. Burada başqa məqamlarda maraqlıdır ki, bizim yerli azərbaycanlı sakinlər daha çox regionlarda istirahət etdikdə həmin mehmanxanaların ulduz kateqoriyasının əslində xidmət kateqoriyasına uyğun gəlmədiyini deyirlər və ümumilikdə qeyd etmək lazımdır ki, bütün dünyada belə bir tendensiya mövcudur son dönəmlərdə. Məsəl üçün, Türkiyədə artıq belə bir qərara gəliblər ki, all inclusive, yəni hər şey daxil sistemindən yavaş-yavaş imtina olunsun. Nəyə görə? Nəyə görə? Çünki burada artıq qidaların israf olunmağı məsələsi var və turistlərin, digər ölkələrdən gələn turistlərin daha çox 2, 3 və 4 ulduzlu otellərə meyil etməsi. Çünki həm qiymət baxımından daha keyfiyyətlidir, həm də digər tərəfdən orta statistik Avropalı turistin həmişə hədəfi mehmanxana, otel deyil. Onların əsas hədəfi ondan ibarətdir ki, hər hansı bir məkana gedirlərsə, ilk növbədə onun tarixi, mədəni, irsi gələnəyi ilə tanış olsunlar və bununla da daha çox ölkə ilə tanış olsunlar. Otellər isə daha çox ikinci plana düşür və daha çox belə deyək də gecələmək üçün nəzərdə tutulur. Elə bu mövzumuz da görürük ki, kifayət qədər aktualdır günə. Və mövzunu davam etdiririk. Studiyamızın qonağı Azərbaycan Turizm Bürosunun İdarə Heyətinin sədr müavini Rəşad Əliyevdir. Xoş görürsün. Rəşad mənim, xoş gəlmişsiniz. Salamlayıram sizi. Rəşad mənim, otellərin xidmət səviyyəsi ulduzlarına uyğundurmu? İlk olaraq buna aydınlıq gətirək və bu standartların müəyyənləşməsində vaxtaşırı monitorinqlər həyata keçirilirmi?
Mən ümumiyyətlə ulduz təsnifatı xronologiyası haqqında sizə biraz məlumat vermək istəyərdim. Süjetdə də qeyd edildiyi kimi hər bir mehmanxana fəaliyyətə başladığı müddətdən 6 ay ərzində mütləq ulduz təsnifatından keçirməlidir. Bu turizm haqqında Azərbaycan Respublikasının qanunundan tənzimlənir. Həmin qanunda da həmçinin qeyd olunur ki, hansı meyarlar ilk öncə o yerləşmə vasitəsini otel kimi dəyərləndirməmizə imkan yaradır. Bunlar hansılardır? O yerləşmə vasitəsinin mütləq ən azı 11 otağı və daha yuxarı otağı olmalıdır. İkinci, ən azı gündə bir dəfə qidalanma təmin edilməlidir. Üçüncü, kompleksin qonaq qəbul qeydiyyat ərazisi olmalıdır. Bu meyarlar qarşılandıqdan sonra artıq biz o yerləşmə vasitəsini otel kateqoriyasına uyğun görə bilirik. Otel kateqoriyasına uyğun görüldükdən sonra Dövlət Turizm Agentliyinin kollegial qərarı ilə tənzimlənən 250-yə yaxın meyardan həmən otellər audit olunur və auditin sonunda o otelin ulduz dərəcəsi müəyyən edilir. Mən ümumiyyətlə bu meyarlar haqqında da biraz qısa məlumat vermək istərdim. Bu meyarlar Avropa Restoran, Otel və Kafelər Asosiasiyası var, hansı ki Avropa ölkələrinin üzv olub qurduğu bir asosiasiyadır. Bu asosiasiya 2009-cu ildə Avropa Ulduz Təsnifatı Birliyini yaradır, hansı ki Hotel Stars Union adlanır. Hal-hazırda bu təşkilatın 21 üzvü var, Azərbaycan da bura daxil, Avstriya, Almanya, İsveçrə kimi otelçilikdə sözünü demiş ölkələrdə bu birliyin üzvüdür. Bu nə deməkdir? O birliyə üzv olan bütün ölkələrdə ulduz təsnifatı eyni meyarlara uyğun aparılır. Yəni, Azərbaycanda 3 ulduzlu otel hansı meyarlara uyğun audit olunursa, İsveçrədə, Almanyada, Avstriyada da həmən meyarlara uyğundur. Bizim dediyimiz isə otellərin ulduzu keyfiyyətinə uyğundurmu? Mən otellərin ulduzu deməzdim, otellərin özünü adlandırması deyərdim. Çünki ulduz təsnifatı bizi tərəfindən audit olunub, ulduz dərəcəsi təyin olunduqdan sonra artıq rəsmi şəkildə otelin ulduzu olmuş olur. Onların üzərinə yapışdırdıqları, tutaq ki, hansı ki biz ilə Dövlət Reklam Agentliyi tərəfindən bircə monitorinqlər və demontaj işlərindən sonra həmən ulduzlar söküldü. Onlar sadəcə özlərini ulduz təyin edib adlandıran otellər idi. Yəni, onların rəsmi təyin olunmuş ulduzları fərqli idi. Bəli, özlərin təqdimatı yəni? Bəli, belə deyim. Biz, məsələn, həmən oteli audit eləmişik, 2 ulduz təyin eləmişik. O isə çöl reklamlarında 4 ulduz və bəli, digər həmçinin online booking platformlarında özünü 4 və ya 5 ulduz kimi qiymətləndirir. Bu da həmçinin həm Azərbaycana gələn turistlərin, həm yerli turistlərimizin çaşqınlığına səbəb olur. Ulduzu görür, rezervasiyasını eləyir və otelə getdikdə həmən ulduz kateqoriyasına uyğun olmayan xidmətlə rastlaşır. Ona görə biz ulduzlaşmanı bitirdikdən sonra Dövlət Reklam Agentliyinə müraciət elədik və bircə monitoring apardıq. Burada bizim 2 kateqoriya var idi. İlkin kateqoriya o idi ki, ulduz təsnifatından keçib, ancaq ulduzunu yanlış göstərir, deyək bir otel 2 ulduz alıb, amma çöl reklamlarında 5 ulduz qeyd olunub. İkinci kateqoriya isə həmən birinci dediyim turizm haqqında qanunda olan 3 meyarın heç birinə uyğun gəlməyərək otel kateqoriyası ümumiyyətlə almayıb. Onlar özünü otel kimi qiymətləndirirlər. Həmən yerləşmə vasitələrində həm ulduzlar, həm də hotel yazısının özü də sökülmüşdür. Bu cür mehmanxanalar ümumi 77 dənə idi, artıq onun əksəriyyətində bu demontaj işləri bitib, orada proses davam etməkdədir. Digər 70, hansı ki ulduz təsnifatından keçib, amma ulduzunu yanlış göstərən otellərdərsə, artıq demontaj işləri tamamilə bitmişdir. Biz həmçinin reklam agentliyinə bircə bir işçi qrupu yaratmışıq, sırf bu mövzu ilə bağlı. Bu həm Bakı-Abşeron yarımadasında mütəmadi olaraq, gənəl ildən başlayaraqsa regionlarda həmən proseslər davam etdiriləcək və davam etdirdikdən sonra da ümumiyyətlə sahibkarların bu mövzuya diqqətlə yanaşmaları üçün bizim davamlı monitorinqlərimiz davam edəcəkdir. Rəşad Hanım, burada siz çox maraqlı faktlara toxundunuz ki, bəzən klassifikasiya sizin verdiyiniz qiymətləndirmədən fərqli olur. Yəni, təqdimat fərqli olur, ulduz təqdimatı və iddia, belə deyək də. Burada başqa məqamlar da ortaya çıxır. Təbii ki, artıq qeyd etdik ki, turizmçiliyin inkişafı perspektivi baxımından ölkədə daha çox, misal üçün, 2 və 3 ulduzlu otellərin tikintiləri daha prioritet əhəmiyyət kəsb edə bilərmi? Hansı baxımdan? Çünki əhalinin müəyyən qədər o qədar da təminatlı olmayan kəsmi də həmin otellərdən istifadə edə bilsin. Burada təbii ki, ilk olaraq regionlar nəzərdə tutulur, regionlardakı istirahət və bunun üçün sahibkarlara əlavə dəstəyə ehtiyac var mı?
Mən belə deyərdim, əslində özəlliklə də dediyiniz kimi regionlarımızda bu tip otellərin tikilməsinə ehtiyac yaranır. Bunu mən həmçinin aşağı təminatlı turistin olub olmamağı ilə də yox, turistin hansı kateqoriya turist olduğundan daha çox danışmaq istərdim. Məsələn, bayaq dediyiniz kimi Türkiyədə artıq all inclusive belə deyim, konseptindən çıxılıb 3-4 ulduzlu otel konseptləri daha maraq görməyə başlayır. Bu turistin aşağı təminatlı olmasından yox, bu turistin öz büdcəsini daha çox hara xərcləməyindən irəli gəlir. Məsələn, tutaq ki, Avropa turistləri dediyimiz kimi daha çox mədəni turistlər, culture tourism dediyimiz, ora maraqları böyükdür. Onlar istirahətin böyük bir hissəsini muzeyləri, digər tarixi abidələri gəzərək keçirirlər və onlar üçün otel sadəcə yatıb, səhər yeməyini yeyib, təkrar yenə gəzintilərinə başlamaq üçün bir funksiya daşıyır. Təbii ki, bu funksiya daşıdığı üçün də o ümumi büdcəsinin böyük bir hissəsini otelə vermək istəmir. Amma məsələn, deyəlim, tutaq ki, Maldivdir və s. digər konsepti yerlərdə, bəli, oranın turist artıq kütləsi fərqlidir və orada onlar daha çox oteldəki olan xidmətlərə üstünlük verirlər, çünki daha çox hissəni oteldə keçirlər. Azərbaycanın da tarixinin zəngin həm Bakıda, həm regionlarda olduğunu nəzərə alaraq və həmçinin gələn kütlənin də bir çoxunun bizim tarixi abidələrdir, digər gəzinti tipini xoşlayan turistlərin olduğunu nəzərə alaraq bu tip belə deyim, yerləşmə vasitələrinin otellərinə tələbat çoxdur, olacaq və həmçinin belə deyim də bizim belirlədiyimiz hədəf turizm bazarları. İndi biz hal-hazırda həm bu viza sadələşdirilməsindən sonra böyük güclə Çin bazarı üzərində işləyirik və oradan gələcək illərdə böyük nəticələr gözləyir. Məsələn, bu Çinli turistləri belə deyim, bir misal kimi verə bilərəm ki, onlar daha çox gəzinti, tarixi abidələr, ümumiyyətlə ölkəyə gəldikdən sonra bütün regionları gəzərək bütün ölkəni belə deyim, hər yerini, uzaq olan bəli, uzaq olan yerləri gəzmək. Bu tip turistlərin artıq marağını 5 ulduzlu full servis otellər yox, daha çox 3-4 ulduzlu belə deyim, sadəcə yerləşməni və qidalanmanı təmin edəcək otellər daha çox maraqdır. Ona görə mən sahibkarlara da səslənmək istərdim ki, belə deyim, bu növ yerləşmə vasitələrinə investisiyalar nəzərdən keçirsinlər və bunun perspektivinin çox olduğunu düşünürük. Rəşad bəyəm, bir çox məqamlara aydınlığı gətirdiniz. İstərdik ki, bu qiymətlər məsələsində də toxunasınız. Ümumiyyətlə, bu otellərdə qiymətlərlə bağlı monitorinqlər keçirilirmi? Qiymətlərlə bağlı, belə deyim, bildiyiniz kimi otel sənayesi sahibkarlıq subyektlərindən ibarət olduğundan dövlətin hansısa birbaşa qiymətlərə təsir mexanizmi yoxdur. Bunu bazar özü formalaşdırır. Amma qeyd etdiyimiz ulduz təsdifatının buna gələn ildə biz regionlara başladıqdan sonra buna çox böyük tövbəsi olacağını düşünürəm. Nə cəhətdən? Çünki bayaq dediyimiz kimi 2 ulduzlu otel özünü 5 ulduz adlandırsa, deməli qiymət siyasətini də 5 və 4 ulduz olaraq təyin edib, elə özünü bazara çıxarır. Artıq bu ulduzlar formalaşandan sonra 2 ulduzlu otel özünü 5 ulduzlu otel kimi qiymətləndirib bazara çıxarda bilməyəcək. Çünki artıq turist ondan 5 ulduzlu otel arasında olan fərqi görəcək və bu da qiymətlərin nisbətən daha aşağı enməyinə və bazarın, belə deyim, hər kateqoriya üzrə qiymətlərin gəlib öz yerində oturmağına xidmət göstərəcək. Bəzən hətta elə görürdük ki, 3 ulduz özünü 5 ulduz adlandıran otel, hətta əsl 5 ulduz oteldən belə daha çox qiymət müəyyən eləyib bazarda satışını həyata keçirir. Düzdür, ora turist bir dəfə getdikdən sonra, xidməti gördükdən sonra getmir. O da bizim özümüzün ölkənin turizmi üçün, belə deyim, mənfi təsirlərdən biridir. Amma bu ulduzlaşma prosesi, mütəmadi monitorinqlər qiymət siyasətini də yerinə otuzduracağını gözləntilərimiz var. Rəşad bəy, burada başqa maraqlı məqam da ondan ibarət ki, təbii ki, siz dediniz ki, turistlərin klassifikasiyası mövcuddur. Bəs otellərdə daha çox orada monitorinqlər keçirilərkən, daha çox yerli turistlərin mi, yoxsa xarici turistlərin mi tələbləri nəzərə alınır bu baxımdan? Belə deyim, biz monitorinqlərə keçirilərkən dediyimiz kimi ulduz meyarları həm xidmət, həm infrastrukturu birləşdirən kompleks bir sistemdir. Biz həm xidməti orada audit edirik, həm meyarları. Bu təbii ki, biz ən yuxarı turist göstəricilərini nəzərə alaraq bu auditləri keçirdirik. Mən ümumiyyətlə buradan bütün istehlakçılara da səslənmək istəyirəm ki, bir çox ölkədə bu bazarı dırnaq arası, belə deyim, tərbiyə edən elə istehlakçıların özüdür. İstehlakçıların özü nə qədər tələbkar
olsa, sənaye bir o qədər pozitiv yolda düzəlmə yoluna gedər. Məsələn, o da istehlakçıların, belə deyim, yenə də marifləndirilməsinin asılıdır ki, istehlakçı bilməlidir ki, getdiyi oteldən hansı xidmət səviyyəsini gözləməlidir və o xidmət səviyyəsini orada mütləq şəkildə tələb eləməlidir. Tələb etsə, almasa belə, yenə də turist növbəti seçimində artıq o yerləşmə vasitəsinə, belə deyim, üstünlük verməyəcək və avtomatik olaraq da bazar itirdiyinə görə sahibkarın özü maraqlı olacaq ki, bunları düzəltsin. Yəni, bununla, belə deyim, dövlətin bu sənayeyə təsir mexanizmlərindən yanaşı, istehlakçıların özü də bu tələbləri yerinə yetirməlidir. Dövlət həm də, belə deyim, təkcə təsir və yaxud hansısa cəzalandırıcı mexanizmlərindən yox, biz bir çox dəstək mexanizmlərindən də. Məsələn, bizdə demək olar ki, bu yaxınlarda Yekunlaşdı. Biz Bakı-Abşeron yarımadasında, Sumqayıt şəhərində yerləşən bütün yerləşmə vasitələrinə 12 moduldan ibarət peşəkar otelçilik təlimləri verdik. Bu otelçilik təlimləri ön büro, təmizlik, qida və içki bütün bölmələrə əhatə eləyən, həm xaricdən, həm yerli mütəxəssislər tərəfindən, belə deyim, demonstrativ olaraq yataq necə yığılmalıdır, turistə necə xidmət göstərməlidir, bütün yerləşmə vasitələrinə, məsələn, bu təlimi keçdik. Paralel olaraq həmən təlimi sırf qida və içki həm restoranlara, həm otellərə, həm bu COP29 tədbiri yaxınlaşdığına görə vegan və vegetarian menyu çeşidləri, ümumi, belə deyim, menyularda bütün beynəlxalq standartları nəzərə alma, mətbəx idarə etməsi ilə də bağlı təlimlər də hal-hazırda davam edir. Və bunu, belə deyim, mən sahibkarlar da səslənmək istəyirəm ki, ulduz təsdifatı bir cəza və yaxud bir təsir mexanizmi yox, sənayenin inkişafı mexanizmidir. Yəni, biz sahibkarlara da bir növ kömək edirik ki, öz mənfi cəhətlərini görüb onları yüksəltsinlər. Yəni, təbii ki, bizim də marağımızdadır ki, sənayenin ümumi keyfiyyət səviyyəsi artsın. Bu da birbaşa Azərbaycana gələn turist axınına təsir edən amillərdən biridir. Bu proseslərdə ümumiyyətlə xarici təcrübələrdən daha çox hansı sistemdən istifadə olunur? Bu da maraqlıdır. Yəni, otellərin keyfiyyətinin artırılması istiqaməti yönündən. Belə deyim, burada yanaşmalar fərqlənir. Çünki, yenə deyim, həm turist tipi, həm turizm tipinə baxdıqda, məsələn, deyək, standart klassifikasiya meyarları olsun, biz onda Avropanı nümunə götürürük. Çünki Avropa daha əvvəl proseslərə başlayıb, artıq, belə deyim də, nələr isə əvvəllər tətbiq ediblər, yanlış olduğunu görüblər, düzəldiblər, artıq 50-100 illik yolu keçiblər, gəlib hansı bir sistemə satıblar və daha təcrübəlidir. Amma məsələn, tutaq ki, deyim, tipi turizm. Tipi turizm yanaşmasında Türkiyə, məsələn, Avropadan daha öndə bir ölkə olaraq bazarı götürmüşdür. Yəni, yenə deyirəm, baxdığımız kateqoriyaya uyğun o ölkələr müəyyən edirik ki, hansı ki, imini o kateqoriyada o ölkələr yüksək uğurlara nail olublar və nəticələr göstəriblər. Biz o praktikaları yenə deyim, hansısa bir ölkənin praktikasında dublikasiya edib, burada tətbiq eləmək heç bir nəticə vermir. Biz o yanaşmaları birləşdiririk, müzakirələr aparırıq. Ondan sonra Azərbaycan sənayesinə uyğun onların üzərindən keçib, adaptasiya etdikdən sonra artıq onun tətbiqinə başlayırıq. Rəşad Hanım, ətraflı müsahibə üçün sizə təşəkkür edirik. Dəvət üçün sizə təşəkkür edirik. Gəldiyiniz üçün.